Assalamu alaikum. Mən Atacanov Cahangir. Data təlim stansiyasında video montaj yönelişi boyunca 4 ay okudum. Hazırda bitiruvçi okuçumam. Hazırda mən video montajını bitirgen bolsamam paralel ders sifətində ingilis dilindən həm Gülxaya isimli okuçumunu kolunda hazırda təhsil alıb durubmam. Video montaj yönelişində okub durganımda bana azgına qınçılıq bolğan yeri After Effects programmasında işləşmiş önce düşünərli olmadı. Ləkin düşünüb aldım. Biraz qınalğan yerim. Gəlib keçişdə biraz qınçılıq oldu. Ləkin datanı içindəki bir dəki işçilər, həm ağalarım, həməsinə kətdəkən rəhmət. Mən bu xalata düşüşümə səbəb yaşlıqımda boğan, yəni doğma boğan, yaşlıqımda şu nərsə bulub, mən hazır şunu sastiyan edəmən. Ləkin bu nərsə maqinçilik tuldurmaydı. Mənə üçün isə bir əkəsəm, həmə şu atqanım deyim, yardan bərədi. Bunun üçün həməsinə kətdəkən rəhmət, ağalarımın həməsinə xürmət etəmən. Mən video montaj okutucum Beksat Abdullayev, mən bundan cüdən kursam mən. Mən hazır ki, mənə şu bərgən bilimləri 4 ay kabergen bilimleri Dumket de yardım verdi. Ben ustazımla rahmet dimen, şunca bana yardım etti. Ben hazır ki teyal yaptırgan okutucum bu İngiliz dilinden Gülhaya ustazım. Ona Dumket de rahmet dimen, hazırda bize İngiliz dili bu işe teyal yaptırmaz, bu da halasa. Ailsa. Bana bugünkü gündə motivasiya bərk durğan nərsə, azan bilən şu uxudan durğandan beyrə gəlincə şu insanlıq bilən gələn haqqanı bugün barsam, nə o işimiz əkən bugün, nə o iş qılamız əkən, nə o nərsə yaratamız əkən. Bugün neçik proyekt oladı, neçik nərsə oladı, video montaj deyimə, şu yön alışıq boyunca yaxşı mutaxəssisi olub çıxışını istəyimə. Bu nərsə məni qızıqış, iştiyak, məni beyrə azan bilən uxudan durğandan çarlıydı. Həyatdaki ornamını tapdım da bu liman, mən gələcəkdə iş saxa boyunca yetiş niyyətim var və hazırda mən data təlim stansiyasında montajyor sifətində, stajirovka sifətində işe koyuldum və hazırda mən işe işləb durmam. Mən hazırda şu üzümlü dənglərimə bir dana məsləhətini bərgən bular edim. Ata-anasının kadrına yetişimini məsləhət bərgən bular edim. Yerə hazır məni əkkəl turbanam, ata-anam və şulanı kadrına yetiş gərək. Hazırda həmmə bir mən əməz. Mən üzüm xürmət etəməm, üzümlü ata-anamın həmmə xürmət etişini mən sorab qalan bular edim və ata-anasının kadrına yetişini sorab qalan edim. Mənim gələcəkdəki maqsadım montajör sifətində üzümlü şu okutkan ustazım dərəcəsindəki montajçı olub yetişiş və gələcəkdə üzüm bizneslərin buluşunu və işin arasının arxasından mən yetük mütəxəssis buluşunu haqlayıram.